Sumqayıt şəhərinin 70 illik yubileyi münasibətilə məhəllə və mikrorayonlarda, eləcə də qəsəbələrdə bayram konsertlərinə start verilib. İlk konsert şəhərin 12-ci mikrorayonunda təşkil olunub. Konsertdə gənc ifaçıları musiqiləri hər kəsdə xoş ovqat yaradıb. Bildirək ki, 2019-cu ilin noyabr ayında Sumqayıtın şəhər statusu almasının 70 illiyi tamam olur. Şəhər yarandığı dövrdən etibarən müasir sənaye şəhərinə çevrilmək istiqamətində qazandığı uğurların miqyasını ildən ilə genişləndirərək parlaq inkişaf yolu keçib. Özünün iri müəssisələr şəbəkəsi və müvafiq infrastrukturunu formalaşdıran şəhər qısa müddət ərzində ölkənin aparıcı sənaye mərkəzlərindən biri kimi tanınıb, eyni zamanda mədəniyyət, elm, təhsil, səhiyyə, idman və digər sahələrdə böyük müvəffəqiyyətlər əldə edib. Sumqayıt son 4 ildə daha da inkişaf edib. Şəhərdə iri layihələrə imza atılır. Elvin Qudrətov, Şəmistan Fikrətli, Mahir Abuzəroğlu, Dünya TV.